Ukrayna prezidenti üçün cəfədəki vəziyyət dəhşətli və fəlakətlidir. Bunu Rusiya xarici işlər nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova keçirdiyi ənənəvi brifinqdə deyib. Bildirib ki, Fransa prezidenti Emmanuel Makronun Ukraynaya qoşun göndərilməsini mümkünlüyü ilə bağlı bəyanatı belə Volodimir Zelenskiyə kömək etməyəcək. Dəh vidimokh ili iluzornakh Zelenskiy ni heç nə xilas etməyəcək. Nə itkiləri minimuma endirməklə bağlı danışdıqları yalanlar, nə də özlərini yərarəy səsləndirdiyi ifadələr. Ukraynalılar aldadıqlarını başa düşürlər və bu fonda Ukrayna silahlı qüvvələrinin sıralarında qırğına sürülən Ukrayna vətəndaşlarını ruhlandıracaq, onlara kömək edəcək xarici dövlətlərin ifadələrinə ehtiyacı var. Maraqlıdır ki, Macron kimi və hara göndərəcək? Zelenskinin bunkerini qorumağa? Əlbəttə ki, bu Fransa üçün belə ayıbdır. O özünü dövlət başçısı siyasətçi kimi ifşa etdi. Bununla da kifayətlənmədi. Bu anti-Hitler koalisiyasının sıralarında bugünkü Fransanın BMT Təhlükəsizlik Şurasında yer almasını təmin edən insanlara atəş açmaqdı. Zahar va əlavə edib ki, Makronun bəyanatları fonunda çoxlu sayda NATO ölkələri və onun strukturları nümayəndələrinin Ukraynaya qoşun göndərməyi heç bir şəkildə nəzərdən keçirmədikləri barədə bəyanatlar verib. Bildirilib ki, Alyans üzvləri Ukraynaya xəyanət ediblər və bundan sonra da etməyə davam edəcəklər.